Bakıda Universal Boxing Organization Dünya Çempiyonu kəməri uğrunda döyüş keçirildi. Yarışın açılış mərasimində dövlət himni səsləndirildi. Boks gecəsi Azərbaycan Peşəkar Boks Federasiyasının dəstəyi, Qarapapaq Fight Club and Promotion, MCM Fight Club and Promotion və TGA Promotion'un birgə təşkilatçılığı ilə baş tutdu. Gecədə Fəxri Qonaq qismində həmçinin VBC Silver Asia and VBC International Çempiyonu və UBO Dünya Çempiyonu Türkiyəli Sərdar Avcı da iştirak etdi. Əsas da məqsədimiz nədir? Azərbaycanda peşəkar boksun inkişafına nail olmaqdır. Çünki bilirsiniz ki, bugünləri bütün dünyada peşəkar boks çox yüksək səviyyədə inkişaf edib. Azərbaycanda da talantlı idmançılar var. Sadəcə olaraq bunlara daha geniş arenalar tanımaq, daha çox idman yarışları təşkil eləmək ki, təcrübə qazansınlar və eyni zamanda da ölkə xaricindən kənarda Azərbaycanı yüksək səviyyədə təmsil eləsin. Çünki peşəkar boks elədir ki, burada əsas, belə deyək, təcrübədir. Yəni idmançılar nə qədər çox yarışlarda iştirak edərlərsə, bir o qədər də peşəkar ringlərdə yüksək nəticə göstərərlər. Mən qeyd eləmək istəyirəm ki, artıq bu illəri Peşəkar Boks Federasiyasının dəstəyi ilə 13-cü Peşəkar Boks gecəsi keçirilir və 3-cü dünya kəməri, 3-cü kəmər döyüş keçirilir. Gedişat onu göstərir ki, yəni başlayırlar həm sevməyə, həm də gənc boksçular da, həvəskar boksda alınmayan kariyerlarda gəlirlər, peşəkar boksda qüvvələrini sınayırlar və gələcəkdə də əlbəttə ki, bu idman növündə vəsait də qazana bilirlər. Bundan da böyük bir boks gecələri keçirməyə hazırlaşırıq, planlaşdırırıq və işlər gedir üzərində. Konkret vaxtı bilinmir, VBC kəməri uğrunda fevrala planlaşdırırıq, amma hələ dəqiq deyə bilmirik vaxtın. Yarışda Azərbaycan boksçuları ilə bərabər Pakistan, Kuveyt və Türkiyə idmançıları da iştirak etdilər. Ümumilikdə müxtəlif çəki dərəcələrində 7 döyüş reallaşdı. Nəticələrə gəlincə, ağır çəkidə Elnur Məmmədov Samir Mirzəli ilə duelində 2-ci raundda texniki nokautla qalib gəldi. 61 kilogram çəki dərəcəsində Tayfur Əliyev rəqibi Sərxan Əhmədovu məğlub etdi. Ağır çəki dərəcəsindəki digər görüşdə təmsilçimiz Müqavil Musayev ilə qarşılaşan Küveytli Hamza Albahbahani 3-cü raundda çıxmaqdan imtina etdi. Orta çəkidə Sərxan Əliyev Xambala Qurbanovu, 70 kilograma qədər çəkidə Ruslan Rəhimov Seydağa Nağıyevi, 91 kilogramda Tariyer Cəfərov Pakistanlı Abi Cozi xanı məğlub etdi. Gecənin əsas döyüşü isə orta ağır çəki dərəcəsində Türkiyəli boksçu Hasan Kubilay Alcı ilə Azərbaycanlı idmançı Ayxan İsmailov arasında UBO-nun dünya çempionu kəməri uğrunda oldu. Bərabər keçən döyüşdə çiynindən aldığı zədə səbəbindən 6-cı raunda çıxa bilməyən Ayxan İsmailov məğlub oldu.